Ermənistan dövlətinin silahlı qüvvələri Azərbaycanın işğal olunmuş ərazilərində kök salmış, uzun illərdir kök salmış qeyri-qanuni silahlı birləşmələr, müxtəlif ölkələrdən gətirilmiş muzlu quldur dəstələri həmişə olduğu kimi öz xislətlərinə sadiq qalaraq bugün səhər-səhər də Azərbaycan ərazisini, Azərbaycanın yaşayış məntəqələrini, dinç əhalini iri çaplı silahlardan, yəni artilleriya sistemlərindən, raket sistemlərindən çox güclü bombardıman etməyə başladılar. Bu birinci hal deyil, biz ermənilərin bu hərəkətlərin artıq 100 ildən çoxdur müşahidə edirik, bilirik. Xüsusilə son dövrlərdə, keçən əsrin əvvəllərində Xocalıda törətdikləri soyqırım zamanı, Qaradağlıda, Meşəlidə və başqa yerlərdə törətdikləri soyqırımlar zamanı dinç əhali hədəfə alındı, dinç əhali öldürüldü, məhv edildi ermənilər tərəfindən. Bu yaxın vaxtlarda Tovuz istiqamətində baş verən hadisələrdə yenə dinç mülki əhaliyə qarşı ermənilər bu murdar hərəkətlərini etdilər. Bugün səhər Azərbaycanın bir neçə rayonunun üzərinə Ermənistan silahlı qüvvələri kütləvi hücuma keçdilər. Dinç əhalimizin evləri dağıdıldı, malı mülkü dağıdıldı. İndi Müdafiə Nazirliyinin rəsmi məlumatına görə ölənlər, yaralananlar var dinç əhali arasında. Artıq Azərbaycana düşmən tərəf, işğalçı tərəf çıxış yolu qoymadı və Azərbaycan məcbur olaraq, yenə təkrar ilə məcbur olaraq əks həmlə ilə düşmənə cavab vermək məcburiyyətində qaldı ki, əhalimizi qorusun, əhalini qorusun, əhalinin təhlükəsizliyini təmin eləmək üçün Azərbaycan silahlı qüvvələri əks hücum qərarı verdi. Və mən bir Azərbaycan vətəndaşı kimi ordumun gücünə inanıram, ordumla qürur duyuram, ordumun döyüş qabiliyyətinə inanıram və tam əminliklə bildirirəm ki, Azərbaycan ordusu artıq düşmənə kiçik cavab atəşləri verməklə kifayətlənməyəcək. Torpaqlarımızın işğaldan azad olunması uğrunda Azərbaycan ordusu hərəkətə keçəcək və biz hər birimiz bunun şahidi olacaq, sevinəcəyik. Hər birimiz bir-birimizi qələbə müjdəsi ilə təkrar edəcəyik. Var olsun Azərbaycan əskəri, var olsun Azərbaycan ordusu, var olsun Azərbaycan ordusuna bütün canı ilə, qanı ilə dəstək olan Azərbaycan xalqı.